Rusiyanın Qarabağ siyasəti deyilən siyasətində bir nüansı olduğu kimi nəzərə almaq lazımdır reallıqlara uyğun olaraq. Əvvəla 10 noyabr sazişi qüvvədən düşmüş hesab olunur. Çünki 3 tərəfli saziş idi və bugün 3-cü tərəf yoxdur. Yəni Ermənistan tərəfi yoxdur. Bugün bunu yeri gəlmişkən Putin Vladivostokda da, o cümlədən Valdayda da görüşlərində, mətbuat konferansında qeyd etdi. Artıq Azərbaycanla Rusiya bu münasibətləri tənzimləməlidir. İndi Rusiya müxtəlif variantlar axtarır bu istiqamətdə ki, Cənubi Qafqazda sıxışdırılan Rusiya Azərbaycandan vaxtından əvvəl getməsin. Ən azı 2025-ci ilin noyabrından əvvəl bu əraziləri tərk etməsin. Bilirsiniz ki, NATO sammitindən sonra Pribaltikada Cənab Erdoğan da bir bəyanat vermişdi ki, hesab edirəm ki, 2025-ci ildə Rusiya qoşunları Azərbaycandan çıxacaq və Putin də bu öhdəliyini yerinə yetirəcək. Belə bir mövqe ifadə etmişdi. Bu da Rusiyanın olduqca ciddi şəkildə narahatlığı, çünki Cənubi Qafqazda sular durulmur. Tərəflər hələlik mövqelərini aydınlaşdırmayıblar və iri güclərin Cənubi Qafqaz uğrunda savaşı konkret ifadə etsək, Rusiyanın regionuna sıxışdırıb çıxarma prosesi gedir və bu prosesdə Rusiyanın yanında dayanan heç bir dövlət yoxdur. Azərbaycandan söhbət gedirsə, Azərbaycan Rusiyanın yanında deyil. Azərbaycan Türkiyə ilə bir yerdədir. Türkiyə isə bilirsiniz ki, NATO-nun yanındadır. Baxmayaraq ki, Rusiya-Türkiyə münasibətləri digər NATO dövlətlərinə nisbətən fərqli müstəvidə inkişaf etdirilir və burada daha isti münasibətlər kimi görünməyə başlayır. Amma bu genəldə NATO-Türkiyə münasibətləri çərçivəsində Türkiyənin Rusiyanın yanında dayanacağı anlamına gəlmir. Türkiyə yenə də NATO ilə bir yerdə olacaq, ekstremal şəraitdə verəcəyi qərarlar NATO-dan yan olacaq, olduğu blokdan yan olacaq və o cümlədən də Azərbaycandan yana qərarlar veriləcək. Gürcüstan bilirsiniz ki, Avropa Birliyinə namizədlik məsələsi həll olundu. Namizəd kimi artıq Gürcüstanın Avropa Birliyinə üzvlüyü məsələsi var. Bu da Rusiyadan uzaqlaşma anlamındadır. Bayaq Paşinyan və Ermənistanın mövqeyi Rusiyanın Cənubi Qafqazda sıxışdırılması prosesinin davamı kimi qeyd etdim. Nəticə nə ona oxşuyur ki, Rusiya regiondan sıxışdırılır. Sıxışdırıldıqca da Rusiya əlavə vasitələr axtarır regionda qalmağa. Burada olan 1963 nəfər hərbi qüvvəsinin də saxlanılması məsələsində Rusiya olduqca istərlidir hələlik. Buna görə də mütəmadi bəyanatlar verir. Əgər bir tərəf olduqca mütəmadi, ardıcıl, xarakterli bəyanatlar və mövqelər sərgilirsə, demək o yerdə hökmən problem var və o problemlə bağlı sadəcə olaraq ictimaiyyət üçün danışırlar, ictimai rəyə hazırlamaq üçün danışırlar. Əks təqdirdə problem olmayan məsələlər ümumiyyətlə gündəmə gətirilmir və bu barədə danışılmır. Demək ki, Azərbaycanın təklif etdiyi variantlar var, Rusiyanın ərazidən çıxma məsələsi var. Rusiya bunun istiqamətində alternativlər təklif edir, həm də Azərbaycana birbaşa təklif etmir onu mətbuat vasitəsilə səlahiyyətli qurumlar və yaxud da onların səlahiyyətli şəxsləri tərəfindən verir. Məsələn, minaların təmizlənməsi işində iştirak edə bilərlər. Minaların təmizlənməsi işində Rusiya da iştirak edə bilər, bütün dövlətlər də iştirak edə bilər. Rusiya üçün iştirak daha da asandır, çünki basdırılan minaların böyük əksəriyyətini yerində bilir. Amma digər məsələlərdə minadan təmizləmək üçün mütləq sülhməramlı statusuna malik demək, qoşun növü burada saxlamağa ehtiyac yoxdur. Bunun üçün Azərbaycanda ANAMA var, Azərbaycanda mina təmizləyən təşkilatlar var və ən pis halda Dövlətin Nazirlər Kabineti var və nazirlik, baş nazirliklər arasında bu istiqamətdə müqavilə bağlanıla bilər və Rusiya hərbçiləri də orada mina təmizləmə işi ilə məşğul ola bilərlər. Ona görə də hesab edirəm, bu istiqamətdəki olan narazılıqlar mütəmadi bu strukturların, qurumların həm Müdafiə Nazirləri, həm Xarici İşlər Nazirləri səviyyəsində, həm də Prezidentin səlahiyyət nümayəndələri çərçivəsində bəyanatlar verilməsinə səbəb olur.